İkinci Qarabağ Savaşı, Qaraxanbəyli döyüşü. Вторая Карабахская война, битва при Qaraxanbəyli. Second Karabakh War, Qaraxanbəyli battle. Azərbaycanın qəhrəman oğullarına həsr olunur. Посвящается великим сыновьям азербайджанского народа. Devoted to the heroic sons of Azerbaijan. Birinci taborun Füzuliyə möhtəşəm yürüşü. Великолепный марш первого табора в Физули. Great March of the First Battalion to Füzuli. Dünya hərb tarixində məşhur sərkərdələr və onların döyüşçüləri iz qoyan kimi, bizim şanlı Azərbaycan ordusunun Həmdəm Ağayev və İlçin Allahverdiyev kimi komutanları və onların birinci taboru var. Şəhid komutan Həmdəm Ağayev və qazi komutan İlçin Allahverdiyevin birinci taboru Azərbaycanın hərb tarixində bir neçə qalib döyüşlərə imza atıblar. Birinci mexanikləşdirilmiş tank taboru müharibənin ilk günü Füzuli rayonunun qəhrəman Alxanlı kəndi istiqamətində Ohanyan xəttini uğurla yarmışdı. Tank kolonu şəklində hücum edərək düşmənin 4-5 müdafiə xəttini darmadağın etmişdi. 21-ci əsrin ən müasir və ən qanlı savaşı olan Qaraxanbəyli Aşağı Seyid Əhmədli döyüşündə düşmənin 18-ci diviziyasını məhv etmişdi. Qanlı döyüşləri və tank kolonunun həmlələrini taborun əskər və komutanlarının çəkdikləri kadrlardan izləmək olur. Video çəkilişlərdə gördüyümüz hər bir əskər və komutan ya şəhiddi, ya da qazi. Əfsuslar olsun ki, birinci tabor artıq yoxdur. 34 şəhidi və 117 qazisi olan tabor düşmənin uzun illər ərzində qurduğu müdafiə xəttini uğurla yardı. Demək olar ki, tabor düşmənin üzərinə ölümə gedirdi. Taborun bir əskəri belə düşməninə arxasını çevirmədi. Taborun bütün döyüşçüləri güllə və qəlbə yaralarını da ön nahiyələrindən aldılar. Taborun döyüşçüləri şəhid olarkən ya da yaralanan zaman səngər yoldaşları onları düşmənin əlinə vermədi. Tabor artıq olmasa da güc-qüdrətini bütün dünyaya göstərdi. Birinci taborun şəhidlərinin, qazilərinin və veteranlarının əziz xatirəsi Azərbaycan və Ulu Türk ellərinin yaddaşlarında həmişə qalacaq. Mən Mayor Allahverdiyev İlçin Balabəyoğlu, 2-ci Qarabağ müharibəsi iştirakçısı, 2-ci Qarabağ müharibəsi 50. 2-ci Qarabağ müharibəsinin aparılması döyüşlərin, Füzuli istiqamətində gedən döyüşlərin ağırlığı və onun reallıqları haqqında danışıram. 2-ci Qarabağ müharibəsi Cənab Ali Başkomandanın apardığı uğurlu siyasət nəticəsində öz silahlı qüvvələrimizi inkişaf elətdirib, güclü ordu yarada bildik. Ordumuzun inkişaf eləməsi, həmçinin də türklərlə birlikdə qarşılıqlı təlimlərin, türklərlə düşünülmüş təlimlərin praktiki icrası və əskərlərin yetişdirilməsi, zabitlərin yetişdirilməsi illərlə türk qardaşlarımızla birlikdə bu işlə uğurlar əldə etdik. Təəssüflər olsun ki, bu 30 il ərzində aparılan danışıqlar, sülh danışıqları düşmənə heç bir müsbət, düşmən bizə heç bir müsbət cavab verməyib, əksinə yeni torpaqlar, yeni Azərbaycan ərazisini işğal etmək fikirlərinə düşmüşdülər. Nəhayət ki, 27 sentyabr 2020-ci ildə Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Ali Baş Komandanı Cənab İlham Əliyevin verdiyi döyüş tapşırığına əsasən artıq düşmən bizim yeni torpaqlar işğal etməyə düşdüyü andan ordumuz hərəkətə keçib düşməni öz torpaqlarımızdan qovmağa başladı. İlk olaraq onu demək istəyirəm ki, bütün döyüşlər Füzuli rayonunda başladı. Füzuli rayonu demək olar ki, döyüşlərin əsas getdiyi istiqamət idi. Füzuli rayonunda düşmən daha çox möhkəmlənmiş, daha çox mühəndis istehkam işləri görmüşdü. 2-ci Qarabağ müharibəsindən öncə mənim rəhbərlik etdiyim tabor hər zaman təlimlərdə fərqlənmiş və hər zaman xüsusi taktiki təlimlər türklərlə birlikdə təşkil olunub keçmişdi.
Biz ilk öncə türklərlə 2020-ci ildə avqust ayında təlim keçdikdən sonra düşmən yenidən bizim torpaqlara hücum etmək fikrinə düşmüşdülər. 27 sentyabrda döyüş tapşırığı alıb birbaşa Füzuli rayonuna getdik. Yol boyu mən komandir kimi ətrafa baxıb xalqımızın ümumiyyətlə bu müharibəyə necə yanaşdığını düşünürdüm. Biz Bakıdan Füzuliyə getdiyimiz müddət ərzində Azərbaycan xalqının hər biri demək olar ki, yol boyu çıxıb öz əskərlərini salamlayıb və onlardan qələbə sevinci gözlədiklərini mən hiss edirdim. Yol boyu alqışlayıb hər kəs canla başından yaşlısı, gənci fərq etməz. Bütün Azərbaycan vətəndaşları hamısı çıxıb artıq bu 30 illik həsrətə, 30 illik münaqişəyə son qoymaq istəyirdi. Biz nəhayət ki, gün ərzində marş keçdikdən sonra Füzuli rayonuna çatdıq. Gür Məhmudlu kəndində texnikalarımızı yerləşdirdik, şəxsiyyəti yerləşdirdik və son tapşırıqları dəqiqləşdirdik. Tapşırıqları dəqiqləşdirdikdən sonra Füzulidə Alxanlı kəndindən aşağı Seyid Əhmədli kəndinə hərəkətə başladıq. Aşağı Seyid Əhmədli kəndi demək olar ki, düşmən tərəfindən mühəndis işləri daha çox görülmüş, eşelonlaşdırılmış, səngərlər qazılmış, vallar, xəndəklər qazılmışdı ki, Azərbaycan əskəri həmin o səngərləri keçə bilməsin. Səvərbərikdən gələn qardaşımız vəhşicəsinə döyüşür bizlə. Rəş, bir dənə baxın, bizim başçımızı görmək istəyirlər. Bilək sözünüzü. Bilək sözünüzü. Hücumda hamıza uğurlar abi. Və sizin dediğiniz kimi bu hücumun adı? Bu hücumun adını mən bundan öncə dedim. Bizim mərhum generalımız Polad Həşimov uğurlar gəldi. İnşallah. Bir nəfər düşmən əsgəri sağ qalmadı. Ümumiyyətə əsir söhbəti yox. İnşallah. İnşallah onların canını alacaq. Komandirimize bak bizim. İzmir 8 sentyabrda səhər saat artıq 6:00-da biz birinci mexanikləşmiş tabor döyüş tapşırığı aldı. Döyüş tapşırığı aldıqdan sonra mən tabəsimdə olan bölüş komandirləri ilə tapşırığı bir daha onlara çatdırdım. Hansı istiqamətdə işlər görüləcək, düşməni hansı nöqtədə məhv edib, hansı rayonu, hansı əlverişli həddi ələ keçirəcəyimizi öz tabəsində olan komandirlərə çatdırdım. Azərbaycan əskərinin bizim səngərlə düşmən səngəri arasında məsafə qədər haradasa 1 kilometr
1 kilometreden artıq bir məsafə idi. Və onlar oturub səngərdə mövqe tutub gözləyirdilər. Ön xəttə çatdıqdan sonra mən komandir olaraq qərar qəbul etdim. Tabiçimdə olan tankların atışlarından faydalanmaq qərarına gəldim və tankları və digər artilleriya qurğularını atəşlərindən faydalanaraq aşağı Seyid Əhmədli kəndində müdafiə olunmuş düşmənin kütləvi atəş zərbəsinə məruz qoyduq. Hazırlaşırıq hücuma keçməyə. İnşallah irəli. Allah qoysa, Allahın köməkliyinə. Allah bizə kömək olsun. Şəhidlər ölməz, vətən bölünməz. Və bu zaman aciz qalan düşmən o qazdıqları səngərlərdə, sığınacaqlarda gizlənməyə başladılar. Gizləndikləri müddət ərzində minalanmış sahədən və yaradılmış tank xəndəklərindən texnikalarımızı keçirməyi bacardıq. Texnikaların hər birin düşmən səngərinə keçirdikdən sonra ərazi imkan verirdi ki, biz düşmənə daha da yaxınlaşaq və yaxınlaşdıqdan sonra qəfil düşmənin üzərinə baskın edək. Aşağı Seyid Əhmədli kəndində tabəsimdə olan texnikalar və əskərlərlə birlikdə onlara döyüş tapşırığı verdiyim bir sef şəklində açılıb, cəmi düşmənlə məsafəmiz bir 100 metrə qədər yaxınlaşmışdı. Və Azərbaycan əskəri səngərdən qalxıb birbaşa düşmənin üzərinə hücuma keçdilər və bütün atəşlərdən istifadə elədi. Biz açıq ərazidə idik, düşmən amma səngərdə idi. Onları o səngərdə təkcə bizim atışlarımız yox, bizim əskərin ruhu, mənəvi psixoloji vəziyyəti, 30 illik həsrəti, onların bizim xalqa illərdir etdikləri işğalçılıq siyasətini son qoymaq üçün hücuma keçdik. Hücuma keçdikdən sonra düşmən aciz bir şəkildə qaça bilənlər səngərdən çıxıb qaçdılar, qaça bilməyənlər isə Azərbaycan əskərinin sərrəst atəşləri ilə məhv olundu. Hamımızı çəkəcəm. Hal-hazırda Tot burdan diye. Hə? Tot var burdan. Harada? Gətir mənim mərmimi. Gətir mənim mərmimi. Gör, gör, gör. Üstündə yazır bunu. Erməni silahıyla ermənini vururam. Ermənindimi? Sən Allah bax belə bəsə bax. 60 mm tepe. Oğurlamışam mərmini. Onda birini mən atacağam. Belə, komutan, belə, belə. Atır erməni hal-hazırda. Onda qoy birini mən atım. Atacaqsan. Gəl. Hardan deyir Dodu? Dodu hardadır? Bunu hansı çıxardı ya? Göz. Hələs! Qəşək! Qəşək! Hələs! Qəşək! Birində, birində! Mən Azərbaycan əskərinin mərd, qətiyyətli ruhu ilə fəxr edirəm. Ona görə fəxr edirəm ki, biz aşağı Seyid Əhmədli kəndində düşmənə 100 metr ərazi imkan verdi ki, 100 metr məsafəyə qədər yaxınlaşdıq. Səngərdə gizlənmiş düşmən əskərləri bizə atəş açsa da, Azərbaycan əskərinə atəş açsa da, Azərbaycan əskəri qalxaraq, yerindən qalxaraq, qətiyyətli şəkildə hücum edib düşmənin bölüyünün dayaq məntəqəsində olan əskərlərini, silahlı əskərlərini məhv etdi, qaçmağı bacaran erməni əskərləri isə həmin o səngərdən çıxıb qaçdılar. Bu da bizim ilk uğurlu döyüşümüz oldu. Bizim bu ilk uğurlu döyüşümüz bizim əskərlərin mənəvi psixoloji cəhətdən daha da yüksəkliyi, daha da ruh yüksəkliyi yaratdı və ermənilərin illərlə yaratdığı sanki onlar əskərləri qorxmazdı, onların illərdə igidlər, mərddilər. Yaratdıqları bu mifə Azərbaycan əskəri son qoydu.
və göstərdi ki, Azərbaycan əskəri həqiqətən də mərd, igid, əsil qəhrəman əskərdir. Bəli yoldaşlar, gördüyünüz kimi səhər saat 7-nin yarısıdır. Bir xeyli ağbar başlamışıq. Düşməsən gəldik. 30 ildir ayaq basamayan yerlərdəyik. Düşmən yox. Bizim torpaqları düşmənlərdən eləmişik buranı. Öz torpağımızı səhər. Bunlar namısı bu ayıq oyuşaqlardılar. O da bizim bığlı dostumuzdur. Könüllüdür, könüllü. Bəli. Bizim böyük komandayız. Gelirik Qarabağa, samovar qoymağa, gələrsiniz. İnşallah qələbə. Otur bəri, otur bəri. Otur bəri, çəksinlər. Alhamdülillah. Sən hamis deyilsən. Hər bir əskər üçün mən düşünürəm ki, bu ən böyük uğur, ən böyük qələbə olur. Sonradan geri qaçan düşməni biz taborumuzun tərkibində olan texnika və əskərlərlə birlikdə təqib etməyə başladıq. Onlar daha da geri qaçmağa başladılar. Bax, nəyə danışanda deyirsiniz ki, erməni belə-belə. Bax ki, bu da erməniyin tövləsi. Tövlədir gördüyünüz kimi. Baxın, bu da bunların postuma yuxarısında olan dodu. Sonra deyirsiniz ki, belə, tövlədir də, tövlə. Sonra da öz müskilərini bəyənmişik. Açıq dövdə var, bu dövdə var. Deyər mənə, bir də risk edəcəm mən. Yenə də 1000 metr atlayıram. Tövlədə qalırlar, aba tövlədə. Sonra deyirsiniz, belə oldu, helə oldu. Bax, irəliyidir. Bu da bizim bütün kolonumuz. Buradan biz o tərəfə cəhbə qoyduk. Hamısının anasını ağladacaq, hamısını. Öldü var, döndü yox da. Da bu başlayıb göfüşür. Baxın, cəhbə qoyduk, baxın. Orada bunların postlarına bax. Cırıq-cırıqlarınız, bax. Nə tədincə darmadan. Çıxdıq biz də bura. Bunlar bizim tank düşüb miydi ya? Bu da kamazımızdır. Bu da erməni dığalarının postudur. Bu uğraşları. Sivilxanada yaşayırdı. Bizə gəlmişik. Torpaqlarımız azadır. Bu da onların valıdır. Buranı indi keçib gedəcək qabağa, inşallah. Ertəsi gün artıq ayın 29-u səhər-səhər əskərlərimiz aldığımız o bölüyün dayaq məntəqəsində müdafiə tədbirlərini görüb növbəti tapşırığı yerinə yetirməyə hazırlaşırdı. Dərhal saat 7 radələrində düşmən itirilmiş həmin mövqeyi bərpa etmək üçün əks hücuma keçdi. Düşmənin iki müdafiə xəttini yaran 1-ci tabor 29 sentyabr sübh tezdən Füzuli rayonuna möhtəşəm tank yürüşü eləyir. Məşhur komandanlar General Teymur Eyyubov və Polkovnik Rəşad Salmanov da bu döyüşdə iştirak eləyir. Sağ cinahda qəhrəman komutan Vilayət Quliyevin tankçıları da bu yürüşdə hücum eləyir. Qeyd edək ki, düşmən bu istiqamətdə gecə ilə tank kolonunu yerləşdirmişdi. İcmiyəcindən gələn ermənilərin 61-ci polku artıq Qaraxanbəylidə idi. Sergey Şakaryanın 18-ci diviziyası da bu istiqamətdə idi. Sübh tezdən erməni tankları döyüş mövqeyinə çıxır. Buna baxmayaraq, 1-ci taborun tankçıları xalqımızın qəhrəman oğlu Albert Agarunovun igidliyini təkrar eləyir. Qəhrəman topçularımızın açdığı artilleriya kanonadasından sonra 1-ci tabor düşmən üzərinə tarana gedir. Sözün əsl mənasında ölümə gedir. Sonradan bu sözləri Ali Başkomandanın dilindən eşidirik. 21-ci əsrin ən qanlı tank savaşı başlayır. Azərbaycan ordusu bu döyüşdə qardaş Türkiyə və İsrailin silahlarını tətbiq edir. 3 saat davam edən döyüşdə ermənilər çoxlu tank və canlı qüvvə itirərək qaçır. 18-ci diviziyanın artilleriya rəisi Karen Babayan və 61-ci polkun komandiri Spartak Kaçeryan məhv edilir. Diviziya komandiri Sergey Şakaryanın bir müddət sonra ölüm xəbəri dünya mətbuatına yayılır. Şakaryanın oğlu Slavik isə döyüşdən qaçır. Məhz bu döyüşdən sonra erməni diasporunun 10 minlərlə gəncləri Qarabağa gəlməkdən çəkinir.
İlk olarak 44 gün vətən müharibəsində xüsusi olarak mən bunu qeyd etməliyəm ki, Füzuli'de çok büyük şehitler verildi. Çünkü Füzuli bizim için çok büyük bir demiyorlar müharibə zonasına çevrilmişti. Böyle bir səngərlər var idi. O cümleden de Qaraxanbəylini mən xüsusi olarak qeyd edə bilərəm ki, Qaraxanbəyli xüsusi olarak müharibənin ilk günlərində çoxlu orada şəhidlər verdik. Torpaqlarımız ilk gündə Qaraxanbəylidən azad olundu və orada bizim igid, müzəffər əsgərlərimiz, zabitlərimiz, komandanlarımız, o cümlədən biz şəhidlərin adlarının çoxunu qeyd etmişik. Əlbəttə, əgər bəzilərin adlarını da qeyd edə bilməsək, qoy onların ruhları bizdən inciməsin, onların ruhu bizlərə, qoy duası olsun və o komutanlardan, birinci tabor, o komutanlardan Həmdəm Ağayev, Allah rəhmət eləsin, o komutanlardan idi ki, o birinci taborda öz canlarını fəda edib düşmənlə vuruşan o igidlər idi ki, onlardan da birincisi o sərhədləri yardılar, onlar müəyyən belə deyək, düşmənlərlə üzbəüz gələrək öz canlarını Allah və vətən yolunda, namus yolunda şəhadət şərbətlərini içdilər. O cümlədən bu günləri bizim bir qazimiz qalıb, o da şəhidliyi zirvəsinə ucalmaq üçün gedmişdi. Elçin Allahverdiyev, o da indi artıq bugün qazidir. O da öz gözü ilə öz dostlarını şəhadət şərbətini içməsi üçün gözlərini bağladı, onlara kəlimə-i şəhadəti dedi. Atışma səsi. İcazə yoxdur, gizli çəkilişdir ona görə. Şərbətli ver, şərbətli ver. Şərbətli ver. Karabayın sahman, burada Azerbaycan'a kampanya. Biz ermeniler canıb bölgesine gedirik. Azerbaycan ordusu burada müdafiye xəttini yarmağa nail olub. Çoxlu mövqe tutub. Partlayış sesleri eşidilir. Nidaynere sastkanım. Asnumen kadruti gündi yere karut martakan dik. Martkotsa yerku masi bajanvats, tegakayvats er Qaraxanbəyli yuviz depi açkıtnıvob. Qaraxanbəyli kəndindən sağ tərəfdə erməni ordusu iki hissəyə bölünüb. Johnson döyüşçüləri də burada mövqe tutub. Döyüş 300 metr uzaqlıqda gedir. Azərbaycan ordusu yaxınlaşır. Düşmən karnet silahından istifadə edir. Ay komutanım. Biz var və 27 il həsrətində oldurum torpağımızda. O da maşın var, bir de o da olabilir. O da BMP var değil mi? Orada da BTR var, o da olur. BTR ve BMP var. Bala baygoş. El ele. Sağ ol, baş koşma. Oy. Dağıttı görüm. Otur. Hayır aşağısın. Onu seni gelen. Bu yaktı yok tamam. Gel gel sen gel gel. Sürüne sürüne gel. Gel buraya gel buraya. Gel sen gel. Gel sen gel. Əli Yüzlət. Azərbaycan əskərinin bu diqqətindən yayınmadı, dərhal əskərlərimiz mövqe tutaraq BTR-lərin atışları ilə düşmənin tank və BMP-lərini məhv edib yenə geri qatmağa məcbur etdilər.
Gördüğünüz gibi öğrenciler de o meleği kendine girmeye çalışır. Ermeniler de kaçırlar, yoktular o uğraşta. Bu da bizim əskərlərimiz qabağda. Hər tərəfdə partlayış səsləri eşidilir. Sonra tankların, minomyotların atəş səsləri gəlir. Artilleriya atəşini açan kapitanlar Elçin Pirəliyev, Emin Mərdanoğlu və Samir Çobanovun topçularıdır. Şanlı topçularımız nəfəs almadan düşmənə mərmi yağdırırlar. Və aciz olan düşmən əskəri öz texnikalarını ataraq geri qaçdılar. Və aşağı Seyid Əhmədli kəndi, aşağı Qəbdirəhmanlı kəndi həmin döyüşümüzdə düşmən işğalından azad oldu. Artıq burada qalmaq təhlükəlidir. Martkoçi Hramanatara Kapitan Gran Galustyan'a nahancı Hraman edalız. Kapitan Gran Galustyan geri çekilmeyi emrini verir. Əskərlər ateş altında yavaş yavaş geri çekilirlər. Erməni ordusu doğuşan şirin ağzından kaçan kimi kaçır. Bu gördüğünüz bitir. Mənim sol tərəfdən vuruldu baba, əlim istiqamətdən qapının üstündə. Mən də buradaydım, yukasıq olan yerdə. Oradan vuruldu. Əlavə gördünüz, bax, orada da bizim BTR-lər vurdular. O da mənim vuruldum, maşallah. Allah özü saxladı. Azad olunmuş əraziləri mən öz rəhbərliyimə məruzə etdiyim, rəhbərlik də Cənab Ali Baş Komandana məruz etdi. Aşağı Seyid Əhmədli və aşağı Abdurrahim Kəndinin azad olunmalı. Ya Allah. Burada bak görünmür. Bana bak bizimdir inşallah. İnşallah. Odan dərdər, qoca da yarım. Elvan insanlarına, bütün Azərbaycan oğullarına salam olsun. Hamısına, maşta hoş ağlarına. Demək ki, Cənab Ali Başkomandan aparılan hərbi əməliyyatlara şəxsən özü rəhbərliyə edildi. Hər alınan kəndə, hər alınan postu belə Cənab Ali Başkomandan bilirdi ki, bugün biz hansı mövqeyi, hansı düşmən mövqeyini ələ keçirdik və ya işğaldan azad edirdik. Hal-hazırda Füzuli. Allah əşkə. Qayrı gəlb çıxmışıq. Qara neygir. Az yavrı çatırıq. 5 günün yuxusuzluğu, azlığı, istirahatsizliği. Axırımız nə olacaq Allah bilir. Bir kəndən zəhər. Gedir inşallah. Elə mən deyəmişəm. Qabaqda da erməni də böyük, sən gəl. Qabaqda da ermənimiz. Qayrı, buyurun. Sən gəl. Başımızı qaldıran kimi dank. Nallıyır. Nallıyız. Ziyarət, şəhid. Qeqanı, saxır. Ən əsas çoxlu şəhidimiz var. Ay, ilmisi. Dedi, ana, 5 günlük böyük hərbi təlimə gedirik, 5 günə qayıdacaq. Oğlum qayıtdı. Amma şəhid olaraq qayıtdı, dediyi kimi. Bu, onun üzərindən çıxan, üzərində gedirkən öz ili götürdüyü telefonu, hərbi bileti, üzərində 9 manat pul darağı. Sürücülük vəsiqəsi. Bu onun üzərindən çıxan paltar, yəni gedəndə geyinirkən gülləsinin yeri, onun qanı, hətta tikanları, onun batinkası, uğrunda şəhid olduğu Füzuli torpağı. Əslən Qərbi Azərbaycanın Qarakilsə rayonundan olan tank əleyhinə tağım komandiri Ruslan İmamquliyev bu döyüşdə şəhid olur. Ruslanın qardaşı və bacısı yox idi, tək anasının himayəsində böyümüşdü. Ruslan şəhid olarkən həmyerlisi Tərlan Məmmədov ona kömək eləmək istəyir. Taborun sanitarı İbrahim Hüseynli də Ruslanı xilas eləmək istəyir.
Əfsuslar olsun ki, Ruslan, Tərlan və İbrahim şəhid olurlar. Sonradan baş sanitarlığı üzərinə götürən Fərzullazadə Mehdi və Abbasov Elvin də şəhid olurlar. Müharibədən bir müddət sonra Ruslanın anası vəfat eləyir. Əskər Ruslanın şəhid olması xəbəri komutan Həmdəm Ağayeva pis təsir eləyir. O deyir, səni vuran snayperdən qisasını alacam, rahat yat. Komutan döyüşçülərini təhlükəsiz yerə göndərərək tək başına düşmənin istehkamına doğru gedir. İki gün yaralı halda döyüşərək şəhid olur. O tək başına düşmən ordusu ilə döyüşən yeganə komutan kimi adını Azərbaycan tarixinə həkk edir. Oktyabr ayın 9-una qədər soldaşı dost bölmələr sürətlə hərəkət etdi və xüsusi təyinatlı qüvvələrimiz oktyabr ayının 9-unda Hadrut qəsəbəsini düşmənə ağır sarsıcı zərbə indirərək onları orada məhv etdi və orada yerləşən onların əsas güc qüvvələri geri qaçdılar. Biz sonradan həmin bu istiqamətdə, Alxanlı aşağı Seyid Əhmədli istiqamətində mövqeyimizi dəyişərək Cəbrayılın özündə yenidən gücümüzü, qüvvəmizi toplayıb həmin istiqamətdən Füzuli istiqamətinə, düşmənin arxasına keçmək üçün hərəkətə keçdik. BTR-lərlə, tanklarla bu dağları almağa gəlmişik. Həci də buradadır, həci də buradadır. Nəsir, nəsir, yaxşı, nəsir, yaxşı. Telefon yəsini çəkdik. Ay, əsir. İlkin, stajı bura. Telefon yəsini də çəkdik. Atam oğlan. Baba, Səlyanın fəxri. Laçınlı da özü Cəbrayıl Füzuli. Laçından başqa hər yerdə döyüşübdür. Şəkili, o birisi şəkil adı. O birisi şəkil də oradadır. Özün Naxçıvandan da yıxılıb Cəbrayıl tərəfə, deyir Cəbrayılıyam. Qoca, ooo, qoza. Qoza yəni ki, bütün döyüşlərdə 5 taraq boşaldan oğlandı. Mən öz rəhbərimlə, bunda korpus komandiri General Mayor Vasif Kazımov və General Mayor İlqar Lətifovla birlikdə bu tapşırığı dəqiqləşdirdim. Öz qərarımı onlara mərzə etdim. Onlar mənim qərarımın düzgün olduğunu təsdiqlədilər və taborla birlikdə biz Cəbrayıldan piyada şəklində Füzuli rayonuna hücuma keçdik. Bizi qoruyan Allahdır. İnşallah Allah qoruyar, sağ salamat gələrik evimizə, işimizə. Haydi koçum mənim, igidlərim. İkinci qrup irəli. Düşmən sərhədinə az qalıb, şikayət çatırıq. Oğraşları susturmağa gedirik. Hamı gedirik qabağa döyüşə. Ruh yüksəkliyi bizdədir. Qələbə bizimlədir, uğurumuz bizimlədir, uğurlarımız boldur. Ərazinin dağlardan, dağların qırışlarından, dərələrdən istifadə edərək qarşımıza çıxan düşmənləri, kiçik qruplarını məhv edib biz Füzulidə yerləşən İlan Dağ yüksəkliyinə çatdıq. Bizim taburun tapşırığı İlan Dağ yüksəkliyinin azad olunması idi. Əxir olduq, bax. Bunun deyim. Atıb qaçdılar. Zəmən onu atıb qaçdılar. Zəmən onu. Canım, bir şey qalmayıb. Canım dağlar, qaşı dumanlı, qırmızı kaftalı, yaşı tumanlı. Erdindən ölməyə, çoxdu gümanım. Ay qız, bu nə daş göz, bu nə səyyə. Ölərəm dərdindən, bari bir danışmasın. Bari Ayzal. Almışıq de. Sapa-sapa gəlmişik. Sevgilim seyrə çıxaq, burada gəlik baharı. Dil açır ömrümüzün ən şirin arzuları. Haycan. Anadır arzuları hər zaman. Manqaraba, danışan dil dodağım tarça manqaraba. Qarabağ can, Qarabağ ana yurdum. Tabor artıq döyüş düzülüşündə İlan Dağa hücum etdi. Yenə həmişəki kimi aciz qalan düşmən İlan Dağ yüksəkliyindən qaçmağa başladı. Azərbaycan əskəri qaçan erməni əskərlərini məhv etdikdən sonra İlan Dağ yüksəkliyini ələ keçirdik. Bu yüksəklik
Füzuli rayonunu bütün ərazilərdən hər bir tərəfini müşahidə eləyə biləcək bir yüksəkliyidir. Həm də həmin İlan dağda düşmənin idarə etmə məntəqəsi yerləşirdi. İdarə etmə məntəqəsində düşmənin yuxarı rəhbər heyətini oturub döyüşü idarə etdiyi bir nöqtə idi. Biz artıq İlan dağı ələ keçirdikdən sonra günün sonuydu. Artıq mən öz rəhbərliyimə məruz etdim ki, biz İlan dağı ələ keçirmişik. General-mayor İlqar Lətfov mənə tapşırıq verdi ki, İlan dağ yüksəkliyini, mühafizəsini təşkil edeyim, qoruyum. Taburun şəxsiyyətini bölüşdürüb İlan dağ yüksəkliyini mühafizə etdik. İlan dağın aşağı ətrafında Kürdlər kəndi yerləşir. Sol tərəfində bizim Qarğabazarı kəndimiz yerləşir. Kürdlər kəndində düşmənin bir tabura qədər qüvvəsi müdafiə olunurdu. Və hansı ki, mən birinci sizə dedim, aşağı Seyid Əhmədli kəndində müxtəlif taktiki manevrlar etmişdik. Aldanan düşmən Kürdlər kəndində daha çox güc, qüvvə, texnika yığmışdı. Komanda məntəqəsinin yerini dəyişib, şəxsi heyət minatan bateriyasını yerləşdirib, tankların və zirəli texnikaların Kürdlər kəndinə yerləşib və düşünür ki, biz yenə də aşağı Seyid Əhmədlidən düz onların üzərinə hücum edəcəyik. Amma xəbərləri yox idi ki, biz artıq Cəbrayıldan taburla birlikdə gəlib, onların arxasına keçib, bucə İlan dağı ələ keçirmiş. Səhər saat 6 daha bucə mən tapşırığı aldım. Tapşırığı aldıqdan sonra qəfil şəkildə hücum eləyərək düşmənin orada bir tabura qədər qüvvəsini Kürdlər kəndində məhv etdik. Eyni şəkildə yenə qaçmağı bacaranlar isə qaçıb getdilər. Hal-hazırda rayonumuza girirük. Az qalıb kəndimizə. Qabaqda baxın, hər kəndə baxın. Qurupuz. Girir kəndə, girir kəndə. Az qalıb buranı da kəndə almağına. Başlayıb 500 metrdən sonra kəndə girirük. Bu gün ayın neçəsidir? 17-sidir. 17-si. Qaçırlar. Gedirik qovmağa. Gedir tutmağa. Sənə tanklarını vurub qardaş spike-la. Qardaşlar da hamısı hazırlaşır. Gedirik. Qaçırlar. Və şəxsi yaxın. Nətər bizi qovmuşdularsa, indi biz onları qovuruq. Kəsər dönər, sap dönər. Gün gəlir, hesab dönər. Bəli, həkim, bəli. Onların suyunu içirik, yeməklərini yeyirik, siqetlərini çəkirik. Nə biləm, paltallarını giyinirik. Yerində yapıq. İndi az qalıb, istəyirik ki, az... Olan yerdən, öz yerimizdə, burası yer. Bir dənə yerə vana çatmamız qalıb. Narahat olmayın, inşallah təşkilərimiz ta ki, Şuşaya kimi gedəcək. İnşallah yaxşı var, inşallah. Evin təşkil olan həm də şəhid aləsin. İnşallah ki, yaxşı var. Kumbara tanan yeri. Bu bizi. Ya yani inşallah yaxşı var. Allah'ım iş düşür ki. İnşallah. Torpaqlardayız. Bu ermənilərin maşınıdır. Hələm çox aşağıdadır. Şəxsi tapardı. Minib sapırıq. Texnikaların isə demək olar ki, 22-yə yaxın texnika idi. Bir ədəd tankı məhv etdik. Geridə qalan texnikaları isə qənimət kimi götürüb apardıq. Həmin günü Kürdlər kəndində dincəldikdən sonra növbəti döyüş tapşırığını yuxarı Əbdürəhmanlı kəndində yerləşən düşməni məhv etmək aldıq. Yuxarı Əbdürəhmanlı kəndində bir D-20 bateriyası müdafiə olunur və şəxsiyyətlə birlikdə. Döyüş tapşırığını aldıqdan sonra taborla birlikdə Taburun şəxsi heyəti hücuma keçib yuxarı Əbdürəhmanlıda yerləşən düşməni məhv etdik və həmin mövqeyləri ələ keçirdik. Bərdə, ciddi bir şey var onda. Amma bir başın qaldı görüm. Bax mənə. Gül əl eləkinə. Şiş adamsan, sən qəhrəmansan. Biraz səbir, biraz səbir. Artlı oran vurur, biraz səbir eləyin. İnşallah,
korun, kapıdan korun. Uzan, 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 uzan yanıma, uzan yanıma oraya, uzan oraya. Bir bal sen böylecin ha, korkma, ondan ölmezsen sen. Yuxarı Əbdürrəhmanlı kəndi də düşmən işğalından artıq azad olundu. Sonradan hücumumuzu gecə gözlü və işıqlı istiqamətində davam etdirdik. Sara, Şahinin olduğu yeri vurdular, Şahinin olduğu yeri vurdular. Bir ne vurmur bu səncər biləni? İşıqlı istiqamətində çatdıqda orada dost bölmələr, bizim dost birliklər də artıq İşıqlı kəndində döyüşmüşdülər bir neçə gün idi. Onlarla rastlaşdıq və həmin kəndin, İşıqlı kəndində digər dost bölmələr düşməndən azad etmişdik. Biz təkrar yuxarı Aybasanlı və Üç Mahmudlu kəndində yerləşən düşmən üzərinə hücuma keçdik. Üç Mahmudluda yenə eyni şəkildə düşmənin iki bateriyası müdafiə mövqeyi qurmuşdu. Həmin o mövqeyə yaxınlaşan düşməni Azərbaycan əskəri məhv etdi və orada gizlənmiş snayperlərini ələ keçirdi. Artıq Üç Mahmudlu kəndində də yerləşən düşməni məhv etdikdən sonra biz artıq Füzuli rayonunun özünə getməli idik. Füzuli rayonunun özünə hücumə keçdik. Burada güclü artilleriya ateşdən məruz qaldığımız üçün mövqeyimizi dəyişib yenə sağdan və ya soldan manevr etmək şəklində planlaşdırdıq. Rayonun özünə girmişdik. Biz rayona girəndə mən yuxarı qərargahından dəqiqləşdirmək istədim ki, biz doğrudan mı Füzuli rayonundayıq? Bəlkə mən yəni xəritədə səhv baxmışam. Yuxarı qərargahdan mənə dedilər ki, bir neçə metrdə qabağa get, orada Füzuli rayonu görəcəksən, rayonun yazılmış sözü görəcəksən. Səhərisi gün yenə tapşırığımızı dəyişib, hansı ki bizi kütləvi atışa məruz qoyan Füzuli rayonunun üst tərəfində karyer deyilən bir mövqey var. 535.7 yüksəklikdir. O yüksəklik də İlan dağı qədər əhəmiyyətli yüksəklikdir və həmin o yüksəklikdən Füzuli rayonu və ətraf kəndləri düşmən müdafiə edə bilirdi. Taborla birlikdə, taborun əskərləri ilə birlikdə biz Məngələtən dağının arxasından keçərək orada dost bölmələrin artıq orada mövqe vermişlər, onların yanından keçərək gəlib çıxdıq Füzuli rayonunun arxasına. Orada Naxçıvandan gəlmiş xüsusi təyinatlı qüvvələr bir qrup heyəti ilə biz rastlaşdıq. Həmin heyət də düşmənin bir neçə əskərini məhv edib, orada artıq 3 gün idi ki, müdafiə olunurdu. Biz ora çatdıqda həmin əraziyə girmək üçün Naxçıvandan gəlmiş xüsusi təyinatlılar və bizim digər xüsusi təyinatlı qüvvələr bizi atəşləri ilə dəstəklədi. Biz tam rahat bir şəkildə karyerdə yerləşən yüksəkliyə tam yaxınlaşa bildik, texnikalarla birlikdə. Yaxınlaşdıqdan sonra artıq biz böyük bir güc qüvvə ilə gəlmişik ora və mən hərbi hissə komandiri polkovnik Rəşad Salmanov başda rəhbərlik olmaqla artıq bir neçə əskərə tapşırıq verdi. Mən birdən-birə taburu həmin əraziyə salmaq təhlükəli idi. Mən bir neçə əskərə tapşırıq verdim, görüm düşmən burada haradan mövqeylənir və yaxud da ki, hansı ərazilər tərtiblənib həmin o yeri tapaq. Bizim Seydoq Firiddin adında bir əskərimiz var. Bu əskər mərt bir şəkildə çıxdı qabağa ki, komandir, mən bu tapşırığı yerinə yetirə bilərəm. Həmsinin döyüş texnikası sıradan çıxmış gizir Eynolov Eldar var. O da önə çıxdı ki, cənəm, mən də
tapşırığı yerinə yetirə bilərəm. 1. 7-8 nəfər əskəri həmin ərazidə gizli yollarla əraziyə salmaq istədim və nəticəsi də oldu. Həmin əskərlər önə çıxdıqdan sonra yuxarıdan düşmən əskəri Azərbaycan əskərini görüb yenə qaçmağa başladı. Biz tabor tərkibində birlikdə artıq bütün atəşlərin, silahların atəşlərindən faydalanıb, hücum edib Koreya yüksəkliyini ələ keçirdik. Bu da bizim cəngavərlərimiz. Babamız xeyir. Babamız xeyir olsun. Füzuli rayonundayıq. Rayona 4-5 km yolumuz var. Burada Koreya deyilən yer var idi. 5 nəfərlə gəlib tutmuşuz buranı. Hamısı öz bölümümüzün uşaqları. Tuta bilmirdilər bu vaxtı. 2 dənə leş. Bizdən işlərimizi vurmaq istəyirlər. İçin də bir dənə 60, 30 dənə, 30 dənə. Hərəsin 30 dənə. Kariyerin üstündəyik, ən hündür nöqrədəyik qədər. Heç nə. Dualarımız bizlərdir, bilirik. Allah köməyimiz olsun. İnşallah sağ qalsaq, qayıtsaq. Hər şey yaxşı olar Allah'ın köməyimiz. Sol tərəfimizdə də Füzulinin meşəsidir. 2 dənə yerimiz qalıb, çəkinliyimiz qalıb. Allah'ın köməyimizlə keçə bilsək, yaxşı olar. Yayıb eləmirik ki, bilir olar. Yayanların xəbərləri gəlib çatır. İnşallah Allah'ın köməkliyinə sağ qalarıq. Qismət Allah'la. Onda görərsiniz bu videoları. Və bunların konuları da. Geçək. Gedək qabağa. Bizim uşaqlarımız. Bu qələm Mirzədir qabağımızda. Qələm əl elə, ay qələm. Qələm. Hər vaxtın xeyir. Bunların yerlərinə baxın. Qara baxdı otağından salamlar olsun. Görürlərindən. Əliyə kimə salam. Bizim yerlər qazılır. Bizim ol adam. Çap salamat gedir yerimizə. İnşallah. İnşallah. Buyurun uşaqlar rədd olsun desinlər torpaqlarımızdan. Biz onlardan heç nə istəmirik. Öz torpağımızı istəyirik. Salamat qutarar Allah qoysa. 22-də görüşərik. Qələbə bizimlə. Bütün sumqayıqlara, bütün Azərbaycana salam. İnşallah sağ salamat qayıdarız. Hal-hazırda Füzulidəyik. İstiqamət inşallah Laçın. Laçın torpağına da ayaq basarız. Qardaşımız da Laçının fəxri. Füzuli danışayıb. Salam eləşir, hamıya salam deyirəm. Bu dəqiqə ən qabaqda bizik. Bizdən qabaqda heç kim yoxdur. İnşallah Allahın köməyinlə sağ salamat qayıdacaq şad xəbərlə. Füzuli rayon Daşqarı. Füzuli rayon Daşqı. Zirvələrdən birinə bayrağımızı asmışıq. Xeyirli olsun. Şuşada o gün olsun, asaq Allah qoysun. Füzuli döyüşlərində 1-ci taborun ən uğurlu əməliyyatlarından biri Daşqar yerinin alınmasıdır. Dövlətyarı kəndində yerləşən yüksəkliyə ilk 1-ci qrup hücum elədi. Hücuma mayor Əli Əsədov və 1-ci taborun sağ qalmış komutanları başçılıq eləyir. Taborun az sayda qalan döyüşçüləri ağla sığmaz üsula əl atırlar. Erməni hərbi formasını geyinərək qəfil döyüşə girdilər. İlk 5 döyüşçü Şəhid Fərzulazadə Mehdi, Qazilər Seyidov Firudin, Əhmədzadə Elvin, Salmanov Qələmirzə və Bəkirli Nurlan hücum eləyir. Sonra İlkin Rzaquliyevin bölüyü, Ceyhun Hacıbalayevin qrupu və obri qruplar hücum eləyir. Düşmən qaçır. Çoxlu hərbi texnika və qənimətlər ələ keçirilir. Kaler yüksəkliyini ələ keçirdikdən sonra bununla da Füzuli rayonu və ətraf kəndləri düşmən işğalından artıq tam azad olur. Füzuli rayonu tam azad olunduqdan sonra biz artıq Xocavənd rayonunda Ulyandağ deyilən yüksəkliyə getməli və orada digər dost bölmələrlə birlikdə qarşılıqlı əlaqədə Qızılqaya yüksəkliyin ələ keçirib Xocavəndi azad etməliyik. Artıq həmin Ulyandağ istiqamətində bizim xüsusi tənəffüs qüvvələr tapşırığı yerinə yetirmişdi. Biz də həmin qüvvələrin yanına gəldikdən sonra Ulyandağı düşmən işğalından azad etdik və dost bölmələrlə birlikdə Xocavənd rayonunun ətraf kəndləri düşmən işğalından azad oldu. Və bununla da dünyanın hər tarixində Azərbaycan əskərinin necə mərd, necə qəhrəman olduğu, döyüşü hansı ruhla necə aparmalı olduğunu bütün dünyaya sübut etdi.
Şəhidlərimizin şərəfinə bu abidə, bu qaya parçası burada Qaraxanbəyli kəndinin yaxınlığında ucaldılıb. Qaraxanbəyli kəndi və digər 5 kənd 2-ci Qarabağ müharibəsinin ilk günündə azad edilmişdir. Qaraxanbəyli, Gərvənd, Kənd Horadiz, Yuxarı Əbdürrəhmanlı, Füzuli rayonunun kəndləri və Cəbrayıl rayonunun kəndləri, Böyük Mərcanlı və Nüzgər kəndi müharibənin ilk günündə azad edilmişdir. İlk şəhidləri biz məhz bax burada, bu yerdə vermişik və bu abidənin yanında düşmənin səngəri yerləşirdi. 5-6 müdafiə xətti mövcud idi bu istiqamətdə və Azərbaycan əskəri, Azərbaycan zabiti ölümə gedirdi. Bax, bu müdafiə xəttini və bundan sonraki müdafiə xəttlərini yarmaq üçün sözün əsl mənasında ölümə gedir. Öz canını fəda edir ki, üç rəngli bayrağımız Şuşada və bütün digər o vaxt işğal altında olan torpaqlarda dalğalansın. Öz canını fəda edirdi ki, Azərbaycan xalqı öz ləyaqətini bərpa etsin, ədaləti bərpa etsin və xalqımız öz torpaqlarına qayıtsın.